4 iyul 2021-ci il tarixdə axşam saatlarında sosial şəbəkə və saytlarda yayılmış dənizdə alovu əks etdirən video görüntülərlə əlaqədar bildiririk ki, Fövqəladə Hallar Nazirliyinə ölkə ərazisində gün ərzində dənizdəki neft infrastrukturu və ya sənaye obyektlərində hər hansı fövqəladə hadisə baş verməsi barədə məlumat daxil olmayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətindən bildirilib. Qeyd edilir ki, bununla belə hazırda aidiyyatı qurumların mütəxəssisləri ilə birlikdə video görüntülərdə əks olunan yanğın hadisəsi ilə əlaqədar araşdırma aparılır. İctimaiyyətə əlavə məlumat veriləcək.